Hamısı bax belə-belə. Bax, calaq ağaclardır bunlar. Ha, Bax, tut ağacı təzə calamışam. Xoşum gəlmir. Böyle ikəsini xartutdan elədim. O biz tərəfdə də. ümumi neçə sotun 5 içindədir? sotun içindədir. Gəl belə o tərəfə keç. Aha. Buranı belə götür. Yaxşı. Budur. Ev ətrafında getmək yolu, gezmək yolu rahat. Evin sahəsidir bura. Bura bağçasıdır, evin bağçası. Çox gözəl yerdə yerləşibdir. Evin hasarı, zaboru bu şəkildədir. Bura əkindir. Şüyüd, kişniş, nə istəsən, hamısı yaradıbdır ev sahibi. Burada da həyətdə damdır. Toyuqlar üçün, cücələr üçün yerdir. Ayaq yolu, hamam. Həyət üçün. Vəziyyət budur. Bu da ev sahibinindir. Üzbəüz ev kira üçün tikilibdir, nəzərdə tutulubdur. Hal-hazırda evdə kirayədə yaşayan var. Bura əl damıdır. Banka, balon, padvalı da var buranın. Banka, balon yığan, bu da əl damıdır. Bu da kiraya yaşayan əlavə evdir. 2 dənə ev var bu həyətdə. Burada padvaldır. Banka, balon yığan. Burada padvaldır. Padval. Nə lazımdır? Yəni belə yoxsa sərin olan yerdir, çox sərin. Və su nətərdir? Daimidirmi? Daimi. Daimi olsa da su əlavə Baka heç ehtiyac olmur. Sən də qoyublar. Baka vəbşə ehtiyac olmur, amma daimi. Belə. İndi keçirik evə. Salam aleyküm, xeyirli olsun. Ev hardasa 1, 2, 3, 4, 80 santimetr kürsülüdür. Evin girişidir, xoldur. Həmin şüşəbətdir. Həyətdən görünən əyri şüşəbətdir. Xolda yerləşdirilibdir. Xoldan birbaşa mətbəxə girişdir. Mətbəx yaxşı vəziyyətdədir. Kombi mətbəxdə yerləşilib. Pitiminutka mətbəxdədir. Bu da otaqlardır. Yəni otaqları tam ayrıqdır mətbəx hissədən. Bu bir yataq otağıdır uşaqlar üçün. Gözəl təmiri var. Laminatdır, laminat parketdir.
Pəncərəsi öz bağçasına açılır. Pəncərəsi öz bağçasına açılır. Bu birinci otaq, bu ikinci otaq. Bu da böyük spalnidir, daha böyük spalni yataq otağıdır. Bu da laminatdır. Bu da öz növbəsində bağçaya baxır. Yəni heç kim həyətdən sənin evinin içərisinə baxmır. Səliqəli yataq otağıdır. İki yataq. Bir otaq, babamızın otağıdır. Hə, Saqqalın otağıdır. bir dənə də yataq otağı. Oldu bu üçüncü yataq otağı. Bunun pəncərəsi baxır xola. Bu evin pəncərəsi baxır xola. İki kravatı var. Valideynlər burada dincəlirlər, yatırlar. Sanuzel. Sanuzel geniş. Onun təmirli. Şükası var, bir şey. Layiqli təmiri var, qəşəng təmiri var. Şirkada öz yerində. Bu da oldu dördüncü yataq otağı. Evet. Böyük yataq otağıdır bu. Öz içində ev sahibi kabinet düzəldibdi burada yataq otağında. Bu da zaldır. Yaxşı, böyük zaldır. Təxminən bu 4 ya 5-in, yox 4-ün 7'nin 6'ya. hə 7-nin 6-ya böyük zaldır, çox böyük zal. 7 yarımdır desin, 7 yarımdır. 6'ya. Evin pəncərəsi bağçaya baxır. Evet. Hə, evin pəncərəsi yenə də bağçaya baxır. Evin pəncərəsi öz bağçasına baxır. Rahat havalandırmaq olar, böyük pəncərəyə malikdir. Metro da görünür değil mi? Metronun kəlləsi var. Metronun piramidaları görünür, çox yaxındadır. Yəni ev çox səliqəli evdir, evdə çujo iyi yoxdur, tərtəmizdir. Evin sənədləri bələdiyyə sənədidir də, Fərhadcan. Evin bələdiyyə sənədləri tam qaydasındadır. İlbəil vergisi verilir. Layihəsi də var. Yəni alqı-satqı inşallah bələdiyyə sənədi ilə olacaqdır. Və evin layihəsi şeylə. Bu da evin koridorudur. Koridorun başında dəhliz deyək də. Dəhlizin başında dolabdır. Bir də kondisionerdir. Yəni ev bu vəziyyətdədir. Oldu salon.